Azərbaycanda biabırçı hadisə baş verib. Biqaz xəbər verir ki, Azərfaq TV Instagram səhifəsində Azərbaycanlı gənclərin canlı yayımda 18 plus münasibətdə olduqlarını əks etdirən video dərc olunub. Həmin video izləyicilər tərəfindən bir mənalı qarşılanmayıb. Bir çoxları həmin gəncləri tənqid ateşinə tutaraq rüsvay ediblər. Qeyd edək ki, görüntüləri Instagramda Azərfaq səhifəsi yayıb. Həmin videonu təqdim edirik.